şehit anaları bir arada. Bir o kadar da fikir vermeyen bir hissiyat. Mən bir dana onu esas fikrimde demek istedim ki, Səmili ana, mən sizə baxıram, bir onu demek istedim ki, siz Azərbaycan için yox, Türk dünyası için yox, əsl qadın simbolusuz, əsl ana simbolusuz. Siz Həsən ağanın hayatına baxanda biz görürük ki, siz ancaq elə oğul yarada bilərdiniz. Və sizin layiq oğul o ola bilərdi. Başqa oğul ola bilməzdi. Mən sizin qarşınızda baş əyirəm. Siz vətənə demək olar ki, hər şeyinizi verdiniz. Ana üçün övladdan əziz, şirin heç bir şey yoxdur. Siz bütün varlığınızı vətənə qurban verirsiniz. Ona görə də bugün vətənin hər bir vətəndaşının borcudur ki, sizə qeyrətli övladlarının borcudur ki, sizə oğul olsun. Hamısının qarşınızda baş əyirik. Cəmi şəhid anaların qarşısında baş əyirəm. Şəhidlərimizin ruhu şad olsun. İstədiyim arzularımı can sağlığına, sağ sağlığına yerinə yetirirsən. Bütün Bakı şəhidləri adına, anaları adına, bura gəlməyənlər, ürəyi burada olanlar, Mehriban bacının adına, Vüsarə bacının adına, Pərvanə bacının adına sizə salamlarımı çatdırıram. Özlərini yaxşı hiss edənlərinə gələ bilmədilər. Sizə Allahdan səhirli can sağlığına arzu edirəm. Sizə bundan sonra arzu edirəm ki, bundan sonra Allahdan sizə güc, dayanma, qüvvət versin ki, siz dayana bilirsiniz. Mən də şəhid İbrahim oğlu anasıyam. Mən də xüsusi təyinatlıqda mənim oğlum 72 gün əsgər oldu. Mən də fəxr edirəm. Nə qədər fəxr edirəm, nə qədər ürəyim acı olsun da bu günə mənim ürəyim fəxrlə bununla doldu ki, mənim oğlum 72 gün əsgərə oğlu ola, xüsusi təyinatlı oğlu ola könüllü vətənə qatıldı. Vətəni mübarizəsi uğrunda canlı qurban verdi. Allah bütün şəhidlərimizin məqamını yücələsin. Allah bütün şəhid analarına səbir verib, bundan sonra da dayanmağa güc qüvvət versin. Hər birinizi salamlayıram. Biz analar doğmadan da doğmayaq artıq birbirimizi. Necə ki, balalarımız son nəfəsinə qədər bir-birinin yanında olublar, biz analar da son nəfəsimizə qədər birbirimizin yanındayıq.